Xəbərə keçməmişdən əvvəl biz Xəbər kanalına abunə olaraq like edin. Öncədən hər birinizə təşəkkür edirəm. Təşəkkür edirəm. Təşəkkür edirəm, hörmətli xanım sədr, hörmətli millət vəkilləri. Mən təbii ki, bu qanunun tərəfdarıyam və çox vacib bir qanun hesab edirəm ki, ölkədə bu investisiyanın qanunla təminat altına alınması olduqca vacibdir, xüsusilə də xarici investisiya. Amma son uzun illərin təcrübəsi onu göstərir ki, neft və qaz sektorundan kənarda digər sahələrə xarici investisiyalar çox da cəlb oluna bilmir qeyri-neft sektoruna. Və bu qanunda da nəzərdə tutulan müddəalar çox gözəldir. Dəqiq cilalanıb, hamısı əla. Tahir müəllimə də təşəkkür edirəm ki, çox incəliklərinə qədər məsələyə aydınlıq gətirilibdir. Amma bu qanun mənə bizdə bu məşə soraçılığı haqqında qanunu xatırladır. Yəni o necə işləmirsə, yaxud da tütün səhməklə bağlı qanunu xatırladır. Necə işləmirsə, bu qanun da işləməsi üçün Azərbaycanda real zəmin yoxdur. Yəni burada əsas problem nədədir? Onsuz da ölkədə sahibkarlığın inkişafı ilə bağlı kifayət qədər danışılır. İndi baxın, bundan əvvəlki məsələdə biz müzakirə olanda nəyi müzakirə elədik? Tutaq ki, özəlləşmə. Özəlləşmə 25% veriləcəkdir özəlləşdirən quruma. Əla olsun. Burada maraqlar toqquşması nəzərə alınmalıdır. Demək, bu özəlləşən məhsənin qiyməti əgər 500 mindirsə, orada 25% varsa, bunu eləyəcəklər 1 milyon, o 25% gəlir, daxil olacaq ora, qiymət qalxacaq, onun alıcısı problem yaşayacaqdır və bu bazarı inkişaf etdirmək mümkün olmayacaqdır. Eyni şeyi də biz investisiyalarla bağlı məsələdə də baxmalıyıq. Yəni, məhkəmə təminatı nə dərəcədədir? Əla, hamısı oldu. Məhkəmənin qərarını dövlət orqanları, yaxud da hansısa bir icra hakimiyyət orqanı hər dəfə ləğv eləməlidir. Biz məhkəmə sistemində bu təminatı tam mənada dəstəkləyə biləcək bir şəffaflıq və başqa məsələlər yaratmalıyıq ki, burdan xaricdən gələn adam bura kapital qoyur və sabahları arxain deyil ki, kimsə hansısa bir qolu zorlu, hansısa bir imtiyazlı, hansısa bir insarçı onu əlindən tutub alacaqdır. Dəfələrlə də belə olubdur. Və dəfələrlə yerli hətta investorlar bura gələ bilmir. Hətta xariciləri bir kənara qoyun. Rusiyadan gələn Azərbaycanlılar, Ukraynadan gələn Azərbaycanlılar. Siz bunu maraqlanmırıq ki, biz niyə hamı qaçıb Qazaxıstana, Ukraynaya, Rusiya, başqa yerlərə kapital qoyur, sərmayə qoyur, amma Azərbaycana gətirib qoymur. Ona görə də bu qanun məsələsini biz həll eləməkdən öncə mühit məsələsini həll eləməli. Bu mühit olmayandan sonra 100 dənə əlverişli şərait yarat, 100 çağırış elə, 100 inandır ki, sən gələsən burada, burada sənə heç bir narazılıq yaratmayacaqlar. Amma bu gözü çıxmış qardaşdan görmürlərmi ki, nə qədər problem yaşayırlar? Ona görə də mən hesab edirəm ki, səmimi şəkildə biz ciddi bu istiqamətdə bir şəffaf mühit yaratmalıyıq. Xaricdən bura kapital qoyulmasını təmin eləməliyik. Öncə də mən söylədim, adi bir turizmlə bağlı kiçik bir problemi həll etmək mümkün deyil. Hərə əlini bir yerin qapının ağzında tutub ki, bura mənimdir, heç yandan girmək olmur. Yəni, heç bir məsələdə də müsbət bir dəyişiklik eləməkdə çətinlik çəkir. Və ölkə prezidenti, baxın, 22-26-cı ildə korrupsiya qarşı mübarizə ilə bağlı böyük bir strategiya ortaya qoydu. Korrupsiya qarşı mübarizə aparma niyyətini bir daha bəyan elədi. Amma bu korrupsiya niyə azalmır? Azalmır ona görə ki, ayrı-ayrı məmurlar, hətta bəzən deyirdilər ki, biraz köhnə məmurlar biraz daha demək, çox alışıblar korrupsiya. Amma ondan gözü bunlardan daha çox toxuydu. Yenilərdə heç daha çox korrupsiya bulaşma hiss olunur. Ona görə də bu məsələdə mən hesab edirəm ki, bir səmimi açıq mühit yaratmaq lazım ki, ölkə iqtisadiyyatı inkişaf eləsin. Mən qanunun əziyyət çəkmiş, hazırlamış niyyətini çox yüksək qiymətləndirirəm. Amma bu mühiti yaratmadan bu qanunun işləyəcəyinə hansısa bir təminat verilməsinə inandırıcı hesab eləmirəm. Diqqətinizə görə sağ olun.